araştırmalar bugün baş vermiş yangın hadisəsinin əsas səbəblərinin üzə çıxmasını təmin edəcək. Belə ki, körpələr evində otaqlardan birini alov bürüyüb, özü də dərs olu ola. Dərhal yangın söndürənlər əraziyə cəlb edilib. Paytaxtın Nəsimi rayonunda yangın hadisəsi qeydə alınıb. Yangın eşitmə qabiliyyəti pozulmuş uşaqların Respublika ixtisaslaşdırılmış körpələr evində baş verib. Hadisə haqqında məlumat daxil olan kimi Əraziyə Fövqəladə Hallar Nazirliyinin 2 yangın söndürən maşını və canlı qüvvəsi cəlb edilib. Alovun dərs otaqlarında elektrik xətlərinin birləşməsi nəticəsində baş qaldırdığı güman edilir. Körpələr evinə çəkiliş qrupumuzla daxil olmaq istəsək də qurumun işçiləri bizə mane oldu. Verilən məlumata görə yangın zamanı xəsarət alan olmayıb, hadisə ilə bağlı araşdırmalara başlanılıb.